Polad Aslanov İsrail oğlu 1989-cu ildə Tovuz rayonunda anadan olmuş, 1991-ci ildə ailəsi ilə birlikdə Bakı şəhərinə köçmüşdü. 1996-cı ildə orta təhsilinə Bakı şəhərinə Ərmanov rayonu 57 saylı orta məktəbində başlamışdı. 2004-cü ildə Şəhriyar adına Mədəniyyət Mərkəzinin nəzdində İntizar adlı dini truppada aktyor kimi fəaliyyət göstərmiş, Müjdə, Süməyyə kimi tamaşa və digər səhnəciklərdə rol almışdı. 2005-ci ildə Cümə Məscidi Dini İcmasının Gənclər Təşkilatının sədr müavini olmuş və Hürriyyət, Xural, 525-ci qəzet kimi qəzetlərdə dini və ictimai məqalələr yazmışdı. 2007-ci ildə 57 saylı orta məktəb bitirərək Bakı İslam Universitetinə qəbul olmuşdur. Şəxsi təşəbbüsü ilə 2007-ci ildə Gənc Fikir İctimai Birliyini, həmin ildə də onun mətbuat orqanı olan Gənc Fikir qəzeti və PressAz.com xəbər agentliyini təsis etmişdir. 2010-cu ildə isə Məsum Dini jurnalını yaratmışdır. 2012-ci ildə Bakı İslam Universitetini bitirmişdir. 2013-cü ildə Zühur TV dini kanalının təsisçilərindən biri olmuşdur. Dini kanal internet üzərindən yayımlanırdı. Hal-hazırda fəaliyyəti dondurulub. Polad Aslanov ailəlidir, bir övladı var. Mən Aslanova Gülmürə İbrahim qızı, Cinayət Prosedur Məcəlləsinin 274-cü maddəsi ilə təqsirli bilinərək, barəsində 4 ay həbs qəti imkan tədbiri seçilmiş, Dövlət Təhlükəsizlik Xidmətinin Baş İstintaq İdarəsinin istintaqı altında olan və həmin idarənin tədrisxanasında saxlanılan jurnalist Polad Aslanovun həyat yoldaşıyam. Polad Aslanov Xəbərman və Presaz.com saytlarının baş redaktorudur. Və Polad Aslanov redaktoru olduğu saytlarda ölkədə və dünyada baş verən yəni problemləri, gündəlik xəbərləri işıqlandırmış, hər zaman jurnalist prinsiplərinə sadiq qalmışdı. Polad Aslanov 2017-ci ilə qədər Polad Aslanovun ümumvətəndaşlıq pasportu olmamışdı. Polad Aslanov 2017-ci ildə ümumvətəndaşlıq pasportunu almış və ölkədən ilk çıxışı İran İslam Respublikasını keçərək Kərbala şəhərinə ziyarətə getmişdi və Polad Aslanov dövlət sərhəd keçid məntəqəsində Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının sərhəddə Kərbalaya gedən hər bir zəvvara görə şirkət rəhbərindən 20 dollar, Məşədə gedən hər bir zəvvara görə şirkət rəhbərindən 10 dollar, el dili ilə desək dolya almasını görmüş və Bakı şəhərinə döndükdən sonra bunlar, demək, bu rüşvəti, bu özbaşınalığı özünün rəhbəri olduğu saytlarda işıqlandırmışdı. Hətta rəhbəri olduğu saytda, xəbərman.com saytında şirkət rəhbəri, Eşq Səfəri İmimcinin rəhbəri Fəxri Həsənov da bu özbaşınalıqla, bu korrupsiya ilə bağlı ölkə başçısı İlham Əliyev cənablarına açıq məktubda göndərmiş, həmin video çıxışı da olmuş və YouTube portalında da yayımlanmışdı. Bundan sonra Polad Aslanova Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən zənglər gəldi və pul təklif olundu ki, bu pul müqabilində yazılar çıxarılsın. Polad Aslanov bu təkliflərin heç birini qəbul etmədi. Ondan sonra onlar qeyri-qanuni əməkdaşlığa təklif elədilər Polad Aslanova. Yenə də Polad Aslanov onların bu təklifini rədd elədi. Və bundan sonra Polad Aslanova qarşı onların təzyiqləri başladı. Onu da qeyd edim ki, Polad Aslanov 2018-ci ilin aprel ayının 19-una qədər 29 yaşının olmasına baxmayaraq hərbi xidmətə getməmişdi. Və hərbi xidmətə getməməyi haqqında hərbi bileti vardı. Və hərbi biletdə yazılmışdı ki, sülh dövrü hərbi xidmətə yararsız, müharibə dövrü qismən yararlı, yəni arxa cəbhədə yararlı. Hərbi xidmətinə getməməyinin səbəbi isə çəkisinin 45 kilogramdan aşağı olması və ürək damar xəstəsi olması idi. Və buna baxmayaraq, Dövlət Təhlükəsizlik Xidmətinin sifarişi ilə qeyri-qanuni olaraq Polad Aslanova evə heç bir çağırış, bildiriş, yaşadığı ünvana və yaxud da qeydiyyatda olan ünvana heç bir xəbərdarlıq gəlmədən 2018-ci ilin aprel ayının 19-unda Polad Aslanovu qeyri-qanuni olaraq Naxçıvana ensali hərbi hissəyə göndərdilər. Və biz Polad Aslanovun ailəsi olaraq Polad Aslanovun özündə iştirakı ilə həmin günü Nərmanov rayon komissarı Qəşəm Mahmudovun qəbulunda olduq və Qəşəm Mahmudov bizə bildirdi ki, Polad, əmir yuxarıdan gəlib, sən getməlisən, əlimdən başqa heç bir şey gəlmir. Və Polad Aslanov bildirdi ki, siz məni necə göndərə bilərsiniz? Axı, mən əvvəl də sizə müraciət eləmişdim ki, məni aparın, amma siz dediniz ki, bu qeyri-qanunidir, sənin başına bir iş gələr, biz məsuliyyət daşıya bilmərik. Axı, əvvəl məni aparmamışsınız, indi hansı qanunla, hansı haqla mənim ürək damarımda problem var, siz məni aparırsınız. Qəşəm Məhmudov yenə də dedi ki, əlimdən heç nə gəlmir, əmir yuxarıdan gəlib, sən getməlisən. Və
Və beləcə onlar Polad Aslanovu Naxçıvana insali hərbi hissəyə göndərdilər. Və Polad Aslanov aprel ayının 19-u hərbi hissəyə getdi. Aprel ayının 19-undan 27-sinə qədər Polad Aslanova hərbi geyim vermədilər. Mülki geyimdə tibb məntəqəsində mənşəyi bizə məlum olmayan iynələr vuraraq Polad Aslanovun çəkisini qaldırdılar. Beləcə aprel ayının 28-sində artıq Polad Aslanovu onlar hərbi hissəyə ezan etdilər. Və Polad Aslanov ali təhsili olduğuna görə 1 illik hərbi xidmət çəkdi və 1 il hərbi xidməti dövründə Polad Aslanov 6 ayını tibb məntəqəsində və hospitalında müalicələrlə keçirdi. Dəfələrlə ürəyi ilə bağlı, kəskin bronxit olması ilə bağlı, dişində infeksiyalar baş qaldırdı və bununla bağlı mən ölkə başçısına, ombudsmana, Müdafiə Nazirliyinə, hərbi səfərbərliyə, baş prokurorluğa, yəni aidiyyatı olan, aidiyyatı üzrə bütün orqanlara, Kərəm Mustafayevə, Əlahiddə Ümumqoşun rəhbəri Kərəm Mustafayevə, Vasif Talıbova, hərbi hissəyə dəfələrlə məktublarımdan sonra Müdafiə Nazirliyinə rəsmi və qaynar xəttinə zənglərimdən sonra Polad Aslanovu onlar qismən də olsa müalicə etdilər. Və beləliklə bu ilin aprel ayının 4-də Polad Aslanov hərbi xidmətdən sağ-salamat döndü. Və aprel ayının sonunda artıq Polad Aslanova zəng gəldi və zəng edən şəxs özünü Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı Cavid Quluzadə kimi təqdim etdi və Polad Aslanova bildirdi ki, sən Dövlət Təhlükəsizlik Xidmətinə gəlməlisən. Polad Aslanov isə telefon danışığı zamanı ondan soruşdu ki, məni siz hansı əsasla çağırırsınız? Mən axı hərbi xidmətdən təzə gəlmişəm, heç bir qeyri-qanuni əməlim olmayıb. Siz nəyə görə məni çağırırsınız? Səbəbini deyin, mən və ailəm narahatdır. Ən azından səbəbini bilmək istəyirəm. Cavid Quluzadə isə dedi ki, gəl burada aydınlaşdırarıq. Həmin zənglər ərəfəsində onlarla Dövlət Təhlükəsizlik Xidməti ilə qeyri-qanuni əməkdaşlıq eləyən və eləcə də Polad Aslanovun əleyhinə ifadə verən Bakunews saytının rəhbəri Mirkənam Seyidov Polad Aslanova zəng vurdu. Gəl, mən səni Dövlət Təhlükəsizlik Xidmətinə aparacam və oradan da sağ-salamat gətirib ailənə təhvil verəcəm. Gəl, mənlə birlikdə gedək, dedi. Polad Aslanov isə get işinlə məşğul ol, sən bu işə qarışma deyərək ona cavab verdi. Və hətta Mirkənan Seyidov Polad Aslanovu dəfələrlə çağırdı. 2 dəfə onların görüşü oldu. Sonuncu görüşdə isə Mirkənan Seyidov hətta Polad Aslanova müəyyən məbləğdə pul da təklif etmişdi. Amma Polad Aslanov bunu qəbul etməmişdi. Və Polad Aslanov bunu qəbul etməmişdi və beləcə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı olan Cavid Quluzadənin zənglərinin ardı arası kəsilmədi və 8 Polad Aslanov onlardan rəsmi çağırış tələb etdi və may ayının 8-də 1, may ayının 22-sində isə 2-ci rəsmi çağırış göndərildi. Və Polad Aslanov yenə də getmədi. Çünki Polad Aslanov bilirdi ki, ora getmək üçün ya onların dediklərini etməlidir, onlarla qeyri-qanuni əməkdaşlığı etməlidir, saytdan yazıları silməlidir, onların istədikləri yazılar yazılmalıdır, ya da ki, Polad Aslanovu onlar necə ki, indi şərhləyərək həbs etdilər, eləcə həbs edəcəklər. Və Polad Aslanov bildirdi ki, qoy məni necə aparırlarsa özləri tutub aparsınlar. Və onu da qeyd edim ki, biz Naxçıvanda dost ailə var, biz həmin ailənin toy məclisinə getməliydik, bizi iyun ayının 20-sində həmin məclisə dəvət etmişdilər və Polad Aslanovun ürəyində ağrılar yay vaxtı olduğuna görə ağrılar artırdı və o səfəri bir həftə qabağa saldı və İranda müalicə götürək və sonra müayinə olunu müalicə götürək və sonra biz Naxçıvana toya gəlib eləcə Bakıya dönməliydik və bu demək, biz ayın 12-si səfərə çıxdıq. Bu məqsədlə biz ayın 12-si səfərə çıxdıq və 12-si günü bizi Biləsuvar keçid məntəqəsində saxladılar. Və sənədlərimizdə problem var, sizi təkrar yoxlama otağına aparmalıyıq deyə bizi təkrar yoxlama otağına apardılar. Həmin otağa aparılarkən bizə təzyiq olundu, telefonlarımız əlimizdən aldı. Polad Aslanov otaqda saxlayaraq uşaqla məni, qızımız Fatimə Aslanova ilə məni otaqdan çölə çıxartdılar və onlar 3 nəfər əməkdaş Polad Aslanovun üstünə təzyiq edirdilər və mən dəfələrlə onlara bildirdim ki, Polad Aslanovun mənim susmaq hüququm var, siz bizim telefonları verməlisiniz, biz vəkilimizi çağırmalıyıq, vəkilimiz bizim yerimizə, sizə hansı suallar lazımdırsa onları cavablandırar. Amma onlar buna baxmayaraq bizim hüquqlarımızı kobud şəkildə pozurdular və qeyri-qanunsuzluqla Polad Aslanov üstə hücum çəkirdilər, təsir edirdilər, təzyiq edirdilər və ondan verdikləri sualları cavablandırmağı tələb edirdilər. Və beləcə bu proses 1 saat, saat yarım çəkdi və bir maşın dayandı. Maşın dayandı və maşından 3 nəfər şəxs düşdü. Sonradan mən bildim ki, onlar Dövlət Təhlükəsizlik Xidmətinin Biləsuvar rayon şöbəsinin əməkdaşlarıdırlar.
Onlar bizi maşına mindirərək Dövlət Təhlükəsizlik Xidmətinin Biləsuvar rayon şöbəsinə gətirdilər və şöbədə bizi rəis qəbul etdi. Və rəis bizə dedi ki, mən sizə aparıb Bakıda bir nəfərə təhvil verməliyəm. Və mən rəisə bildirdim ki, bu sizin etdiyiniz özbaşınalıqdır. Axı siz belə bir qurumsuz. Siz Azərbaycan Respublikasının təhlükəsizliyini təmin edirsiniz, amma özünüz Azərbaycan Respublikasının qanunlarını kobud şəkildə pozursunuz. Bizim vəkil tələb etmək hüququmuz var, bizim susmaq hüququmuz var. Siz bizi vəkillə vəkilimizi icazə verin çağıraq və siz hansı əsasla, hansı qeyri-qanuniliklə siz bizi saxlamısınız? Yanımızda körpə var, siz bizim uşağın psixologiyasını pozursunuz. Və mən nə qədər onlara, yəni necə deyim, onlardan öz hüquqlarımı tələb etsəm də onlar buna məhəl qoymurdular. Və onlar beləcə bizi Dövlət Təhlükəsizlik Xidmətinin, Bakı Şəhər Dövlət Təhlükəsizlik Xidmətinin Baş İstintaq İdarəsinə gətirdilər və Polad Aslanovla məni ayırdılar. Polad Aslanovu onlar üstünü yoxlayaraq başqa səmtə apardılar və qızımızla mən, Fatimə Aslanova ilə mən gözləməli olduq. Və bir saat yarım keçdikdən sonra Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları gəldi və bizə bildirdi ki, getməliyik. Və bizi maşına qoyub yaşadığımız evə gətirdilər və yaşadığımız evdə axtarış aparmağı mənə bildirdilər. Və mən onlara dedim ki, siz mənə axtarış üçün order təqdim etməlisiniz, yaşadığımız yer üçün order verməlisiniz ki, siz burada axtarış aparmağa icazəniz var. Onlar mənə order təqdim etməmiş, qapını aç, yoxsa qapını sındırarıq deyərək təzyiq edirdilər. Və mən dəfələrlə orderi təqdim etdikdən sonra istəsəm də, tələb etsəm də onlar mənə orderi vermirdilər. Qapının açılmamağına, sındırılmamağına görə mən məcbur oldum, qapını açdım və onlar evə girəndən sonra mənə order təqdim edilədilər. Hansı ki, order, bir şey qeyd edim ki, Polad Aslanov qeydiyyatda olduğu ünvan anası gildi, amma biz onlarla ayrı evlərdə yaşayırıq. Mənə təqdim edilən order də Polad Aslanovun qeydiyyatda olduğu ev üçün axtarış apara bilərdilər, yaşadığı ev üçün deyil. Amma onlar yenə də qeyri-qanuni olaraq evdə axtarış apardılar. Polad Aslanova məxsus olan kompüter, demək, data kart, bir ədəd flash kart, telefon nömrəsi, ondan sonra Polad Aslanova məxsus olan diplom, sənəd, sayta məxsus olan peçat, möhür, özlərinə nə lazım idisə evdən götürdülər. Və eləcə də eyni zamanda mənim xəbərim olmadan Polad Aslanovun anası gildə, qeydiyyatda olduğu ünvanda da onlar axtarış aparıblar və Polad Aslanova məxsus olmayan bir ədəd yararsız telefon kartı və bir ədəd demək kitab götürüblər ki, hansı ki onların heç biri Polad Aslanova məxsus deyil. Və beləcə məni də buradan götürüb apardılar Polad Aslanovun anası gilə və orada anası ilə birlikdə biz, anası, uşaq, mən götürüb bizi apardılar Dövlət Təhlükəsizlik Xidmətinin Baş İstintaq İdarəsinə. Və uşaqla anası qaldı çöldə və məni onlar 4-5 saat istintaqa çəkdilər və gecə saat 1-in yarısı məni istintaq idarəsinə, istintaqdan buraxdılar. Və mən evə gələrkən Polad Aslanov mənə zəng elədi, ev telefonuna zəng elədi və dedi ki, narahat olma, hər şey yaxşıdır. Və mənə təcili vəkil tap və mənə geyim gətirərsən səhər. Və bizim danışığımız bu qədər oldu. Və səhəri günü mən sosial şəbəkələrdə və televizordan xəbər tutdum ki, Polad Aslanova Cinayət Prosedur Məcəlləsinin 274-cü maddəsi ilə, yəni dövlətə xəyanətdə ittiham edirlər. Mən bildirmək istəyirəm Dövlət Təhlükəsizlik Xidmətinin demək baş müstəntiqi Cavid Quluzadəyə. Dövlətinə xəyanət edən insanı telefon zəngi ilə çağırmırlar. Dövlət Təhlükəsizlik Xidmətinə telefon zəngi ilə çağırmırlar. Dövlətinə xəyanət edən şəxsi çağırış vərəqəsi ilə Dövlət Təhlükəsizlik Xidmətinə çağırmırlar. Dövlətinə xəyanət edən şəxsi həbs eləyirlər. Halbuki Polad Aslanov hərbi xidmətdən gəldikdən sonra Bakı şəhərindən heç bir xarici ölkəyə getməyib. Və Bakı şəhərindən bir dəfə biz Tovuz rayonunda olmuşuq, valideynlərimizlə görüşə getmişik. Bir həftə qalıb dönmüşük. Yəni Bakı şəhərində yaşayan Polad Aslanovu Dövlət Təhlükəsizlik Xidməti kimi bir orqanın həbs etməyi çoxmu böyük çətinlik idi, çoxmu problem idi. Polad Aslanov dəfələrlə siyasi məhbusların işlərini işıqlandırıb, dəfələrlə tədbirlərdə olub, dəfələrlə dostları ilə şəhərdə gəzib. Yəni Polad Aslanovu tapmaq sizin üçün bu qədər mi çətin idi? Və mən sonra mənə məlum oldu ki, Polad Aslanov, onu da qeyd edim ki, 2018-ci ilin fevral ayının 10-da İran İslam Respublikasının 39-cu il dönümü münasibəti ilə Bakı şəhərinə rəsmi olaraq bir çox jurnalistlər və Milli Məclisin üzvləri, deputatlar həmin İran İslam Respublikasının il dönümünə konfransa dəvət olunmuşdu. Həmin dəvətdə Polad Aslanov da vardı. Və Polad Aslanov həmin dəvətə burdan Kənan Rövşənoğlu ilə birlikdə gedib, bir gediblər, bir oteldə qalıblar və həmin dəvətə, dəfələrlə həmin dəvətə
həmin Mirkanan Seyidovun, Bakınius saytının rəhbəri Mirkanan Seyidovun demək dayısı, ADP rəhbəri, üzvü, ADP-nin rəhbəri Sərdar Cəlaloğlu dəfələrlə həmin tədbirdə iştirak edirdi. İndi Dövlət Təhlükəsizlik Xidməti Polad Aslanovun həmin tədbirdə güya ki, Polad Aslanov İran İslam Respublikasında qeyri-qanuni əməkdaşlığa cəlb olunubdur və onlar onların təkidi ilə saytında, rəhbəri olduğu saytında yazılar yazıb, DTX əleyhinə yazılar yazıb, qəzet və jurnallar çıxardıbdır. Mən bildirmək istəyirəm ki, onlar fakt qoysun, sübut qoysun və Polad Aslanov 2012-ci ildən sonra qəzetə, jurnala çıxmayıb. Əgər Dövlət Təhlükəsizlik Xidməti belə obyektiv araşdırma aparırsa, təqsirləndirilmiş şəxsi ki, qəzet, jurnal çıxardıb, həmin qəzet, jurnalın bir nüsxəsini istimaiyyətə təqdim etsin, məhkəmə prosesini açıq keçirsin. Əgər Polad Aslanov dövlətinə həmin tədbirdən sonra xəyanət etmişdirsə, fevral ayının 10-undan aprel ayının 19-una qədər dövlətə xəyanət edən insanı nə üçün azadlıqda qoyurdular? Nə üçün onu həbs etmədilər? Nə üçün dövlətinə daha çox xəyanət etməsinə şərait yaratdılar? Yox, əgər Polad Aslanov hərbi müddətdə 2018-ci ilin aprel ayının 19-undan 4 aprel 2019-cu ilə qədər hərbi xidmət dövründə vətəninə xidmət xəyanət etmişdirsə, bəs bizim hərbi kəşfiyyatçılarımız hara baxırdılar? Bəs niyə Polad Aslanov barəsində cinayət işi açmadılar hərbi xidmət dövründə? Polad Aslanovun xasiyyətnaməsi var. Polad Aslanov özü çox müntəzəm olaraq hərbi qayda qanununa tabi olub. Hətta özünlə birlikdə yaxın, demək, onunla birlikdə hərbiçi yoldaşlarını da qayda qanununa tabi olmağa dəvət edibdir. Bu xasiyyətnaməsində də açıq aydın göstərilibdir. Və yaxud da əgər Polad Aslanov aprel ayının 4-dən 2019-cu ilin aprel ayının 4-dən 2019-cu ilin iyun ayının 12-sinə qədər dövlətinə xəyanət edirdisə, nə üçün bunu bu qədər xəyanət etmək üçün şans verirdilər? Nə üçün onu həbs etmirdilər? Və bildirim ki, Polad Aslanovun 14 iyunda Səbai rayon məhkəməsində Azər Tağıyevin sədrliyi ilə Polad Aslanovun məhkəmə prosesi keçirildi və məhkəmə Polad Aslanova 4 ay həbs qəti imkan tədbiri seçilərək təqsirləndirilən şəxs kimi Dövlət Təhlükəsizlik Xidmətinin istintaq tədrisxanasında saxlanmasını buyurdu. Və biz demək bu məhkəmə qərarından apellyasiya şikayəti verdik və apellyasiya şikayəti heç bir fakt sübut olmadan Dövlət Təhlükəsizlik Xidmətinin demək bu 4 ayın ki müddətində həbs qəti imkan tədbiri var, onu qüvvədə saxladı. Və heç bir fakt sübut olmadan, sadəcə sözdə olaraq ifadə olundu ki, Polad Aslanov Dövlət Təhlükəsizlik Xidməti əleyhinə İranın sifarişi ilə yazılar yazıbdır. Mən bildirmək istəyirəm ki, Polad Aslanovun jurnalist fəaliyyəti dövründə hər zaman Polad Aslanova təzyiq olunubdur. Siyasi məhbusların işlərini işıqlandıran zamanda Polad Aslanova təzyiq olunub. Dəfələrlə siyasi məhbus ailələr bunun şahidi olublar və dəfələrlə o məhkəməyə buraxılmayıb. Hətta Polad Aslanova deyiblər ki, yuxarıdan tapşırıq gəlib, biz səni məhkəməyə buraxa bilmərik. Polad Aslanov bunu özünün rəhbəri olduğu Presas saytında da yazıbdı, işıqlandırıbdı, bu barədə məlumat vermişdi. Və onu da qeyd edim ki, Polad Aslanovun həbsi sifarişlidir. Polad Aslanovun həbsi ancaq və ancaq jurnalist fəaliyyətinə bağlı olduğu üçün Polad Aslanovu şərləyiblər. Və Polad Aslanovun heç bir qeyri-qanuni əməli olmayıbdır. Mən fakt-sübut tələb edirəm və xahiş edirəm bu məhkəmə prosesi açıq keçirilsin. Məhkəmədə jurnalistlərin, ziyalıların və məhkəmədə könüllü iştirak etmək istəyən insanların iştirakı təmin olunsun. Və əgər Polad Aslanov dövlətinə, vətəninə xəyanət edibsə, bu məhkəmə prosesini açıq keçirsinlər və sübut eləsinlər ki, bu insan həqiqətən də vətəninə, dövlətinə xəyanət edib və dövlətinə xəyanət edən insanın da aqibəti bu cür olur. Bunu açıq, məhkəmə proseslərini açıq keçirsinlər və bunu bizə göstərsinlər. Və qeyd edim ki, mən Cavid Quluzadə ilə özüm, demək, bizi telefon zəngi ilə Cavid Quluzadə demək, Dövlət Təhlükəsizlik Xidmətinə dəvət etdi və sərhəddən keçərkən bizim orada geyim əşyalarımız, sumkalarımız, çantalarımız qalmışdı və o adla ki, gəlin çantalarımızı götürün və beləliklə qayınam Güllər Aslanova və mən çantalarımızı götürmək üçün Dövlət Təhlükəsizlik Xidmətinə getdik və orada biz Cavid Quluzadə bizi qəbul etdi və Cavid Quluzadə mənə dedi ki, ictimailəşdirmə, sakit dayan, hər şey yaxşı olacaq. Belə məni yola verirdi. Mən ona bildirdim ki, siz hansı faktla, hansı sübutla siz Polad Aslanovu həbs etmişsiniz. O isə mənə dedi ki, sənin yoldaşın etdiyi cinayətlərin hər birini boynuna alıbdır. Mənə məlum oldu ki, sonradan mənə məlum oldu ki, onlar Polad Aslanovu
ayın 12-sindən tutan, həbs edən zaman, saxlayan zaman ac, susuz, yeməksiz, təbii ehtiyaclarını ödəməmək icazə verilməyibdi, ödəmək üçün icazə verilməyibdi. Az susuz saxlanılıbdır, ona təzyiqlər olunub, təhqirlər olunub, söyüşlər olunub, yəni bildiyim bu qədərdir, olunub və 2013-cü ilə qədər Polad Aslanov özü ifadə verib və ifadəsini oxuyaraq qol çəkib. 2013-dən sonra onlar Polad Aslanovu hansı təzyiq təsir altında onu tam, yəni Polad Aslanovu özünü görmədən deyə bilmərəm. Onlar Polad Aslanovun ifadəsini alıblar, yazdırdıqları bir şeyi Polad Aslanova oxutduraraq və Polad Aslanov ona qol çəkməyib, öz ifadəsinə qol çəkib. Onlar Polad Aslanov özlərinin dedikləri ifadəni Polad Aslanovun ifadəsinin aşağı hissəsinə yerləşdirərək Polad Aslanovun beləcə güya ki etdiyi cinayəti boynuna qoymaq istəyirlər. Amma biz tələb edirik vəkilin iştirakı ilə Polad Aslanov təzdən istintaqa çəkilsin, təzdən dindirilsin və mən Polad Aslanovun qeyri-qanuni həbsinlə bağlı ölkə rəhbərliyinə prezident İlham Əliyevə Mehriban xanım Əliyevaya, yeni təzə təyin olunmuş Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə, həmin saytda müraciət eləmişəm, rəhbəri olduğumuz saytda müraciət eləmişəm, həmin rəsmi qaydada məktub göndərmişəm və ümid edirəm ki, bəy artıq mənim xəbərnaməm çatıbdır, əlimdədir və Əli Nağıyev mənim məktubunu çatdığı barəsində xəbərnaməm gəlib və ümid edirəm ki, Əli Nağıyev Polad Aslanovun qeyri-qanuni olaraq həbsini obyektiv araşdırılması üçün tapşırıqlar verəcək və Polad Aslanovun azadlığının qeyri-qanuni olaraq tapdalamamasına üçün əlindən gələni edəcəkdir. Sonuncu bir yoldaşınızla nə zaman əlaqə? Dünən mən əlaqə saxlamışam sonuncu dəfə. Mənə dedi ki, mən ifadə vermişəm, amma verdiyim ifadənin yuxarı hissəsi özümün olub. İfadə vermişəm və onu da oxumuşam. Aşağı hissəsi mən onların təsiri, təzyiqi altında vermişəm. Və mən bütün üzərimə qoyulan ittihamları rədd edirəm. Mənim heç bir günahım olmayıb. Mənim ancaq və ancaq günahım olub ki, yəni əgər bu da günah sayılırsa, Dövlət Təhlükəsizlik Xidmətinin gömrük keçid, sərhəd keçid məntəqəsində korrupsiya əməllərini, rüşvət əməllərini işıqlandırmışam rəhbər olduğum saytda və onların pul müqabilində bu yazıları silməmişəm və onlarla qeyri-qanuni əməkdaşlıq etməmişəm. Və ona görə də onlar məndən növbəti dəfə qisas alırlar. Bir ilk dəfə əskərliklə qisas aldılar. Çünki onlar bilirdi ki, Polad Aslanov xəstədir, hərbi xidmətdən sağ-salamat qayıtmayacaq. Ona görə də onlar Polad Aslanovu Bakı şəhərindən uzaqlaşdırmaq üçün demək ən ucqar bir nöqtə bir şəhərə, Naxçıvana onlar demək Polad Aslanovu hərbi xidmətə göndərdilər qeyri-qanuni olaraq. İkinci dəfə də cəzalandırmaq məqsədi ilə Polad Aslanovu onlar qeyri-qanuni olaraq 12 iyunda həbs ediblər. Bu ilin 12 iyunda. Siz deyirsiniz, ilkin olaraq birinci zəng vuraraq sizə gecə pul təklif eləmişdilər. Bəli, bəli, Polad Aslanova. Bizlə əməkdaşlıq eləməklə bağlı. Bəli, Polad Aslanov. Yəni, əməkdaşlıq dedikdə nəyə nəzərdə tutursunuz? Yəni, nə istəyirlər tam? Onlar yazıları silmək, qeyri-qanuni əməkdaşlıq, yəni ki, bizim üçün işdə. Yəni, bu bir dəfəlik belə olacaq, deyirsə? Mən onu tam bilmirəm, yəni tam bilmirəm. Amma onu bilirəm ki, onlar qeyri-qanuni əməkdaşlığa təklif etmişdilər. Əvvəl pul, sonra əməkdaşlıq. Polad Aslanov bunların heç birinə razılaşmadıq. Yəni bu təklif bir dəfə olub gəlmişdir? Yox, bu təklif dəfələrlə olmuşdu. Hərbi xidmətdən qabaq da olmuşdu. Hərbi xidmətdən gələndən sonra da olmuşdu. Jurnalist tərəfindən. Polad Aslanov, onu da qeyd edim ki, Polad Aslanova demək həmin zənglər ərəfəsində, Cavid Quluzadənin zəngi ərəfəsində jurnalistlər zəng vururdu. Hansı ki, mən indi necə deyim, özüm üçün bunları müəyyənləşdirmişəm ki, həmin jurnalistlər demək Dövlət Təhlükəsizlik Xidmətinin əmrlərini və tapşırıqlarını yerinə yetirilmişdir. Polad Aslanova təzyiqlər olunurdu ki, yazını saytında gedən yazını sil. Hətta Polad Aslanov özünün Facebook profilimdə bununla bağlı paylaşım edibdi. Mən bunu Facebookda istimailəşdirmişəm. Və orada qeyd edir ki, hətta belə dırnaq içərisində də yazıb çobu çıxsa da ki, dırnaq arası həmkarlarım. Siz mənim ailəmi və məni 350 gündə axtarmamısınız. Mən hərbi xidmətdən 2 gündür gəlmişəm. Demək, 4-ü gəlib ayın 6-sı, aprel ayın 6-sı Polad Aslanov bu demək informasiyanı paylaşıb, bu statusu paylaşıb. Təzəcə gəlmişəm və siz mənim hərbi xidmətdən gəlməyimlə bağlı güya ki, mənə zəng edib təbrik edirsiniz sağ-salamat gəlməyimlə bağlı.
Amma yazıları sildirmək, əsas məqsəd yazıları sildirmək idi və onlar təbrikdən sonra, xoş gəlmisəndən sonra artıq deyirdilər ki, filan yazı var, bəlkə onu siləsən. Hətta bir jurnalist Polad Aslanova 50 manat təklif etmişdi. Həmin yazışma Polad Aslanovun telefonunda və kompüterində var. İstintak gedişində əgər silməsələr, obyektiv aparsalar özləri görəcəklər. Polad Aslanov onlara bildirmişdi ki, 5000 manat da versəniz, yazılı şəkildə də göndərib, telefonda da deyib ki, 5000 manat da versəniz, mən saytımdan yazı silmirəm. Hətta Polad Aslanov hərbi xidmət dövründə sayt, hər iki saytını və onun Facebook səhifəsi var, xəbərman.com Facebook səhifəsi var. Həmin Facebook səhifəsini mən idarə eləmişəm 1 il müddətinə və mənə də dəfələrlə müxtəlif jurnalistlər tərəfindən zəng gəlib, filan yazını sil. Polad Aslanov çıxışında ümumilikdə Nardaran hadisələrindən danışır və hamının bildiyi bir informasiya toxunub, bir məlumata toxunub oradakı ikisi polis olmaqla, dördü kənd sakini olmaqla 6 vətəndaşımız bu əməliyyatda şəhid olubdu. Yəni, orada əməliyyatdan danışır, orada Nardaran hadisələrindən bağlı danışır. Səhər kanalına, İranın Səhər kanalına tək Polad Aslanov müsahibə verməyib ki, o araşdırsınlar, görsünlər nə qədər İranın Səhər kanalına müsahibə verilib. İkincisi, əgər İran bizim üçün düşmən ölkədirsə, bu sərhədi niyə açıq qoyublar, saxlasınlar? İranın Azərbaycanda səfirlikləri var. Məsələn, Ocaq Nicat ağa İranında fəaliyyət göstərir. Bağlasınlar da buranı. Hər il Azərbaycandan və digər ölkələrdən İran İslam Respublikasına müalicə üçün və yaxud da Kərbəla məşəd ziyarətlərinə nə qədər insanlar gedir, nə qədər zəvvarlar gedir. Bu sərhədi bağlasınlar da. Niyə bağlamırlar? Əgər İran həqiqətən də düşmən ölkədirsə bizə, əgər İran həqiqətən də bizim ölkəmdə qarşı durma, çevriliş yaratmaq istəyirsə, nə üçün bu sərhədi açıblar, bağlasınlar? Yox, əgər belə deyilsə, onda Polad Aslanova niyə şər atırlar? Hansı əsasla, hansı fərqlə şər atırlar? Axı, yenə deyirəm, həmin tədbirdə ADP sədri Sərdar Caraloğlu iştirak edib, Kənan Rövşənoğlu ilə Polad Aslanov buradan bir gedib, müsabatda səhvləmirəmsə yazılar yazır jurnalisti, bir gedib səfərə, həmin səfərdə bir oteldə qalıblar, buradan bir çıxıblar. Yəni, rəsmi dəvət gəlib, başqa adını bilmədiyim və mən bunu öyrənəcəm Polad Aslanovdan, adını bilmədiyim bir çox jurnalistlər o tədbirdə iştirak üçün dəvət alıblar və bir çox deputatlar həmin tədbirdə iştirak üçün dəvət alıblar və iştirak da eləyiblər. Yəni, necə deyim? Polad Aslanov ora tədbir üçün gedibdir. Oradan da şəkillər paylaşıb, onunla bağlı saytında gəlib informasiya verib. O informasiyanı araşdırsınlar. Görsünlər, o informasiyanın tərkibində hər hansı bir qeyri-qanuni nəsə varmı? Yəni, qeyri-qanuni olaraq heç bir fakt sübut olmadan bir vətəndaşı Polad Aslanovu belə bir, necə deyim, necə ittiham eləyə bilərlər?